Qoymadım ayını şəhid adlı yarama. Düşmənlər duymasın bu fəryadımı. Bilmirəm sevinim ya ağlayım mı? Adım tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Ay ana, saçına dərddən ağartma. Gəlib gedənlərdən oğlunu sorma. Qara bəxtim deyib yanma, alışma. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Həyatda candan şirin deyin nə var? Şirin candan keçdi vətən üçün onlar. Əlbət yaşayacaq belə oğullar. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Vətənin köməyin ehtiyacında, yetdilər imdada dar ayağında, qanların tökdülər torpaq uğrunda. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Şəhidlik adını ucuz tutmayın. Öldülər sözünü dilə almayın. Onlar yaşayırlar, siz unutmayın. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər.